Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Qarabağ İqtisadi Rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən fasiləsiz dinc aksiya davam edir. Oxu24.com xəbər verir ki, aksiyaya gələnlərin sayı durmadan artır. Dinc şəkildə keçirilən aksiya maraqlı anlarla da yadda qalır. Aksiya iştirakçısı ictimai fəal Günel Ələskərli selfie çəkdirərkən Rusiya sülh məramlısı Bozqurt işarəsi tutaraq poz verib. Sözgedən foto sosial şəbəkələrdə böyük bəyənmə gətirib.